Milli Təklifli Əlmasimli Milli Məclisə Əmək pensiyaları haqqında qanunla dəyişiklikləri müzakirə zamanı iki vacib təkliflə çıxış edib. Əmək pensiyaları haqqında qanunla dəyişikliklərdə 5 və daha çox uşaq dünyaya gətirib böyüdən qadınlar, eyni zamanda 5 və daha çox uşağı qəyyumluğa götürən atalar yaxud 5 və daha artıq uşağı ana vəfat edərsə yaxud boşanarsa saxlayan atalar güzəştli şərtlərlə pensiyaya çıxmaq hüququ əldə edidilər. Milli Təklif bildirib ki, bu dəyişiklikdə həm də nəzərə alınmalı e, alınmalıdır ki, Artıq Azərbaycan da demoqrafik vəziyyət xeyli dəyişib. Ona görə də çoxuşaqlı analara yeni yanaşma tələb olunur. Çünki ölkəmizdə ailələrin əksəriyyəti 1-2 uşaq olan ailələrdir. 5-dən çox uşağı olan ailələr isə çox azdır. Ona görə də Millət vəkili çoxuşaqlı ana anlaşmasına yenidən baxılmasını və qanunvericilikdə müvafiq dəyişiklik edib, 3 və daha çox uşağı olan analara çoxuşaqlı ana statusu verməsinin təcili etməklə bildirib ki, pensiya güzəştləri 3 və daha çox uşağı olan analara daxil edilməlidir. Adaməsinin irəli sürdüyü ikinci təklifdə mühüm aktuallıq kəsb edir. Millət vəkili bildirib ki, 1990-cı ildən bu yana keçən 30 ildən artıq bir dövr ərzində Azərbaycanda orta ömür uzunluğu 2 yaş, o cümlədən kişilər üçün 3 yaş, qadınlar üçün 1.7 yaş artdığı halda, pensiya yaşı kişilər üçün 5 yaş, qadınlar üçün isə 7 yaş artıb və bu artım qadınlarda 10 yaşa çatana dek da davam edəcək. Azərbaycanda orta ömür uzunluğu aşağı və pensiya yaşı isə yuxarıdır. Pensiya yaşının artması nəticəsində əgər əvvəllər yaşa görə pensiya alanların sayı artırdısa, son 10 ildə 10 faizə yaxın azalıb və 716 min nəfərə enib ki, bu da 1994-cü il səviyyəsindən də aşağı bir göstəricidir. Millət vəkili əlavə edib ki, pensiya yaşı müəyyənləşəndə orta ömür uzunluğu göstəricisi ilə yanaşı, sağlam ömür uzunluğu göstəricisi də nəzərə alınmalıdır. Belə ki, 2013-cü ildən bu yana sağlam ömür uzunluğu qadınlarda 67,7 yaşdan 67,2 yaşa kişilər üçün isə 62.9 yaşdan 60.9 yaşayınıb. Əlmə-əsmli səsləndirdiyi rəqəmlərdən əzə də orta ömür uzunluğu və digər göstəricilərə görə bizə daha yaxın olan MD ölkələrində pensiya yaşının orta səviyyəsindən çıxış edərək Azərbaycanda pensiya yaşının kişilər və qadınlar üçün 65 yaşa çatdırılmasını düzgün hesab etməyib və bildirib ki, hazırki reallıqlar şəraitində ölkəmizdə pensiya yaşının kişilər üçün 63, qadınlar üçün isə 60 yaşa həddində olması daha məqbul variantdır. Milli Təşkilat xüsusi vurğulayib ki, pensiya sahəsindəki bu cür həlli vacib olan problemlərin çözülməsində Həmkə və Həllin Sosial Müdafiə Nazirliyi ilə yanaşı hökumətin də yaxından iştirakı çox vacibdir.